Salam, hər vaxtınız xeyir olsun, əziz Neftçi TV izləyiciləri. Neftçi Medyada verilişi ilə qarşınızdayıq. Ötən tur çərçivəsində komandamız Turan-Tovuz səfərinə yollanmışdı və həmin qarşılaşma komandamızın 1-0 hesablı qalibiyyəti ilə yekunlaşdı. Həmin o maçda, yəni çıxarılan heyətə nəzər saldıqda görərik ki, daha çox bir növ ehtiyat qüvvə daha çox meydana çıxmışdı. Nə baxımdan? Yəni çünki Zirə ilə oyun, bir neçə gün əvvəl Zirə ilə oyun olmuşdu və həmin oyunda məğlubiyyət fonunda, yəni komanda hiss olunurdu ki, Lawrence Regal-Kampf daha çox oyunu Zirə ilə oyun üçün daha çox diqqəti ayırmışdı. Çünki bilirsiniz ki, ölkə kuboku Avro kuboklara getmək üçün ən qısa yoldur. Həm də bir tutuldu təbii olaraq və Çempionat uzun marafondur. Yəni çempionatda müəyyən xallar itirilsə də sonradan onu sığortalamaq mümkün, amma kubokda belə deyək də sığortası yoxdur. Yəni bazadan kənar, bir növ olimpiya sisteminin bazadan kənar qaldınsa artıq titulu itirirsən. Və ona görə də belə deyək, Turanla maça bir qədər ehtiyat qüvvəyə də baxdıqda görərik ki, gənclər heyətdə idi. Və hətta Salyansk adında bir futbolçu 79-cu dəqiqədə bəraqdır Salyansk meydana daxil oldu. Və təbii ki, bu müəyyən zədəlilər də var idi. Regal-Kampf özü də bunu bildiribdi. Oyuna gəlincə, yəni deyərdim ki, yəni oyun düzü Neftçinin qələbəsi ilə başa çatsa da bayaq qeyd etdiyim səbəbdən bəlkə də deyərdim ki, daha çox meydan sahibləri dominantlıq edirdi. Məsəl üçün, Zirə ilə oyunda biz əksini deyə bilərsə, burada belə deyək də, əksinə meydan sahibləri daha çox üstün idi, amma qələbə qazanan Neftçi tərəfi oldu. Məsəl üçün, orada Turan-Tovuzun bir futbolçusunun, Runinin topu dirəkdən geri döndü. Halbuki daha çox orada qol vurmaq olardı, nəinki qaçılmaq. Sonra bir iki vəziyyət də oldu ki, məsələn, Brkic topu zərəsizləşdirdi. Ümumilikdə, yəni daha çox Turan-Tovuzun üstünlüyü ilə keçdi, amma əsas nəticə yadda qalır və Neftçi həmin oyunda, yəni vacib qələbəni qazandı. Özü də nəzərə alaq ki, çempionatda əsas rəqiblərdən biri olan, yəni gümüş medal üçün belə bir növ deyək, sabah hal etdirmişdi və bunun fonunda, yəni bu qələbə həqiqətən vacib idi. Turan-Tovuz belə deyək də, yəni artıq bu meydançaya öyrəşmiş komandadır meydan sahibi olaraq. Amma Neftçi, yəni ümumilikdə götürsək, artıq demək olar ki, Azərbaycan çempionatında süni örtüklü meydançaların sayı azalıbdır. Yəni ona görə də, yəni biz əvvəllər məsəl üçün Şəfa stadionunda oynayanda, yəni komandaların müəyyən mənada çətinlik çəkdiyini bilirdik. Orada sonradan düzdələ qazon müəyyən mənada düzəldildi, UEFA standartlarına uyğunlaşdırıldı. Amma sün onunla olsa da, belə, yəni çox keyfiyyətli bir sün bəli, keyfiyyətli idi. Bilmirəm, burada o vaxtı bu stadion inşa olunanda, yenidə inşa olunanda UEFA-nın da müəyyən qədər maliyyəsi ayrılmışdı. Həmin o standartlara cavab verən o törtüydü yoxsa yox, amma ümumilikdə götürəndə nə qədər standartlara cavab versə belə, həmin o törtüyü, yəni sünidir və təbii o törtüyündən fərqlənir və oyuncuların zədə almaq ehtimalı daha çoxdur. Və ona görə də, məsəl üçün, Azər Salahlı səhv etmirəmsə, məhz elə o səbəbdən zədələndi və əvəzləndi. Bu, dediyim kimi, həll edici faktor olmasa belə, amma müəyyən mənada, bəli, razıyam ki, bir nüans olaraq Neftçinin oyununa təsir edir. Artıq müəyyən mənada Ruminiya mətbuatı barədə müəyyən təcrübəyə malikik, hansı ki, Mirça Rednikin Xəzər-Lənkəranda işlədiyi vaxtlardan, yəni o vaxtlarda mən şəxsən özüm qəzetdə işlədiyim vaxtda, yəni sırf Xəzər-Lənkəran haqqında bir neçə klub bizdə bölünmüşdü və Xəzər-Lənkəran da daha çox işlədiyim klublardan biri idi. Və onda o zamanlar hətta Rumuniyalı futbolçular gələndə belə Rumuniya mətbuatına kifayət qədər futbolçu adı çəkilirdi. Bunlardan haradasa deyərdim ki, 50% düz çıxırdısa, 50% yalan çıxırdı. Və bir belə bir artıq fikir formalaşmışdı ki, yəni Rumuniya mətbuatına hər deyilənə inanma. İndi bu müəyyən mənada həqiqətdə ola bilər, müəyyən mənada bir belə deyək də, bir gedişat da ola bilər. Bəzən görürsən ki, bir növ yəni söhbət indi Regal-Kampfdan getmir. Ümumiyyətlə, yəni mən təcrübəmi bölüşmək istəyirəm ki, yəni bəzən görürsən ki, mətbuatda belə bir fikir formalaşdırılır ki, yəni bu futbolçuya təklif var və bu məşqçiyə təklif var ki, yəni həmin klub artıq onunla müqaviləni yəni davam elətdirsin. Yəni bir növ qiymətini artırmaq baxımından belə bir
gedişatlar olur. Yəni ümumilikdə hər halda yəni nə olacağı biz gələcəkdə görəcəyik. O ki qaldı hansı yerlərə transferlər deyərdim ki, təbii ki hücum xəttinə yəni kimdən soruşsanız yəqin ki bu sual cavabı verər. Hücum xəttinə mütləq şəkildə lazımdır çünki qeyd etdiyiniz kimi Donio artıq ümidləri doğrultmur. Mən ötən verişlərdən birində bildirmişdim ki, bəlkə də Yegor Bogomolskiyə daha çox şans verilsə, daha yaxşı olar. Artıq mən, məsəl üçün, Zira ilə oyunda da, Turan Tovuzla oyunda da yəni gördüm, yəni başla daha çox, daha yaxşı oynamaq xüsusiyyəti var. Yəni iki dəfə elə bir episodu oldu, yəni qapçı onun topunu zərərsizləşdirdi. Bəlkə də bu müəyyənmədə onun üçün də elə bir şansdır. Bəlkə də elə Zira ilə oyunda elə Donio hazır olmayacaq. Qarşıda könürdü güvənmək olar mı o futbolçuya? Yəni əvvəl də qeyd etdiyim kimi start heyətdə meydana buraxmaq olar. Düzdür, Regelkamp daha çox oyun fikirləşir ki, daha çox meydana sonradan buraxıb oyunun taleyini dəyişə biləcək hücumçu gözündə görür. Amma mən düşünürəm ki, yəni Donio'nun uğursuzluğu fonunda yəni onu start heyətdə meydana buraxmaq olar. Sonra məsəl üçün Lavalın gedəcəyi halda təbii ki, hücumun cinahına, sol cinaha futbolçu lazım olacaq. Yəqin ki bu məsələ reallaşırsa, realdırsa, ciddi görünürsə, getmək istəyirsə futbolçu, bildiyimə görə bu ilin sonuna kimi də onun müqaviləsi. Yəni getmək istəyirsə o cinaha futbolçu gətirmək olar və təbii ki ən çox dayaq yarımdafəsi mövqeyinə. Çünki Edis Rafilov bilirsiniz ki sıradan çıxıbdı. Onun nə vaxt qayıdacaq mən bildiyim qədərlə hələ bəlli deyil. Yəni yəni o mövqeyə də məsəl üçün deyək Emin Mahmudovla paralel şəkildə tandem təşkil edə biləcək bir futbolçuya ehtiyacı var. Yəni onların aslında birlikdə oynadıqları müddətdə, məsəl üçün axırıncı elə Zira ilə oyunda və Turan Tovuzla oyunlarda həmin o mövqelərdə, o mərkəzdə boşluq yəni hiss olunurdu. Xüsusən Turan Tovuzla oyunda belə deyək də Turan Tovuz mərkəzdən hücumlar edərkən bax Görsbey bax elə bu episodda yəni onun qarşısını ala biləcək futbolçu yox idi. Yəni zərbəni zərərsizləşdirə biləcək futbolçu yox idi ki, yəni Edis Rafilov kimi bir futbolçu ehtiyacı var idi. Və təbii ki müdafiənin mərkəzinə yaxşı olardı ki, təbii ki biz istərdik ki müdafiənin cinahlarından yaxşı ötürmələr verə bilən futbolçulara ehtiyac olsun. Çünki tək Yusuf Lavalla yəni kifayətlənmək olmaz, nə bilim Kenny Saifdən kifayətlənmək olmaz. Yəni həmçinin yaxşı cinah müdafiəçilərinə də ehtiyac var. Cavab maçından gözləntilər düşünürəm ki, elə birinci oyunda olan ssenari ikinci oyunda da təkrarlanacaq. Yəni Zira müdafiədə olacaq. Üstəgəl də yəni birinci oyundan fərqli olaraq ikinci oyunda artıq hesabı üstün formada yəni baksılara nə gələcəklər və ona görə də Zira 1-0 öndə olduğu üçün daha çox müdafiədə oynayacaq və Neftçi də hücum edən tərəf olacaq. Birinci oyunda məsəl üçün Neftçi həqiqətən çox yaxşı çıxış elədi və Mehdi Cənnətov Ziranın qapçısının yəni belə sevləri var idi və onlar hardasa yəni imkan vermədi Neftçinin qol vurmasına. Amma ümumilikdə yəni o yenə o Neftçidə o bitiricilik o çatmırdı. Hücum xəttində o belə deyək də tamamlamaq çatmırdı. Bu cavab oyunda yenə bu Donio'nun oynayıb oynamayacağı bu məsələ bilinmir. Bogomolski start heyətdə çıxıb çıxmayacağı bilinmir. Ümumilikdə yenə deyirəm Neftçi hücum edən tərəf olacaq və Neftçinin futbolçuları anlayırlar ki, yəni onlara heç kəsin deməyə lazım deyək ki, bu maçda qələbə qazansın. Çünki heç-heç olacağı təqdirdə və yaxud da yəni heç-heç olacağı və yaxud məğlub olacağı təqdirdə komanda artıq bu titulu itirir. Bəli. Çünki belə deyək də biz deyirik ki, çempionluq üçün belə ehtimal şanslar var, amma Real görsənmir Qarabağın əlindən bu titulu almaq. Amma kubok daha müəyyən mənada Real görsənə bilər. Uzun müddətdir də Neftçi Azərbaycan kubokunu qazana bilmir. Elə ötən mövsüm uzunluqdan sonra də, bəli. Zira ilə yarım final oynadıq və həmin yarım final qarışmasında penaltilərdə məğlub olmuşdu. Yəni bir növ elə futbolçuların hardasa bir o revanş hissi ilə də çıxsalar əslində kifayət eləyir. Zira də ötən mövsümün Azərbaycan kubokunun finalçısıdır. Yəni əslində hesab da yəni imkan verir ki, yəni oyunu öz xeyirlərinə dəyişsinlər.
Amma yəni yenə çətin oldu çünki Zirənin bir iki müdafiə xətti kifayət qədər etibarlıdır. Yəni onlara yəni qol vurmaq o qədər də asan məsələ deyil. Yəni yalnız o Qarabağla bir fiyaskoları var idi onların. Yəni ondan başqa elə bir fiyasko yadıma gəlmirkən Zirənin müdafiə xəttində bir nəsə etibarsız oynasınlar. Yəni Neftçinin başqa variantı yoxdur. Yəni mütləq şəkildə qələbə qazanmalıdır. Özü də bilirsiniz ki, yəni 1-0, 2-1 hesab yəni olsa belə əlavə vaxta gedəcək. Yəni əvvəlki sistem deyil. Yəni ona görə də 2 top fərqi ilə mütləq şəkildə qalib gəlməlidir. Növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.